Məsələnin şərtilə tanış olaq. 40% şəkər olan 30 qram şəkərli su ilə 25% şəkər olan 20 qram şəkərli su qarışdırılır. Əldə olunan qarışığı neçə faiz şəkərdir? Bizə başlanğıcda 2 dənə məhlul verilib. Biri 40 faizli 30 qramdır. Digəri isə 25 faizli 20 qramdır. İndi bizə məsələdə deyir ki, bu iki məhlulu bir-birinə qarışdırsa, neçə faizli məhlul alınacaq? Birinci hər birində tapaq görək ki, bu məhlulların hər birində ayrı aralıqda neçə qram şəkər var? 30-un 40%-ini hesablasaq, 30 vurak 40, bölək 100, bərabər edir 12 qram. 20-nin də 25%-ini hesablasaq, 20 vurak 25, bölək 100, bərabər edir 5 qram. İndi bu iki məhlulu qarışdırıb, ümumi alınan məhlulun faizini hesablayaq. Məhlulun faizini hesablamaq üçün belə bir düsturumuz var. Maddə bölək məhlul vurulsun 100%. Gətirək düsturda yerinə qoyaq. Yekun məhlulumuzun faizini hesablayaq. Kəsr xəttimizi çəkək. Maddə. Birinci məhlulda maddə hesabladıq ki, 12 qramdır. Yəni, maddə burada şəkəri əvəz edir. İkinci məhlulda maddə 5 qramdır. Üstə gələk 5. Məhlulun özü. Birinci məhlulumuz 30 qram. Üstə gəlinsin. İkinci məhlulumuz 20 qram. 20 qram. Vuraq düsturun yüzü. Bərabər edir 34%. Düzgün cavabımız oldu C variantı 34%.